Kanala abone olmağı ve bildirişleri açmağı unutma. Kim zəcədir? Kasatka get, davay son missiyalar qalıb. Kasatka yaxındır. Məsələn, kasat baydın kasatka ya. Biraz da... Yo, suya düşürsən, suya düşürsən. Samolyotun quyruğu əks olunur suda. Hə, qalxdın, yaxşıdır. Biraz da düş, biraz qalx, biraz düş, ya da yox. İndi bak, başlayın samolyotu indirməyinə bab dənə. İndi bak, indirməyə bab dənə. Tox gündə yerdə saxladın şey. Abi, dana babası Şahini görürəm belə, balacı qarışqa kimi qaçır. Davay, onun belinə çıx. Davay. Nə bu. Ay, Şahin, gəl, Kimi də o düşdü, bax. Mənə don deyir, davay, mənə. Məndə də dəmir. Aa, düz yandım. Düz yandım ayağımda. Bu gəmi quruya girəndən bəri nəsə məndə problem olur. Sən niyə gəmini quruya soxmusan ki? Mən yenə dünyanın o bir başındayım, ona görə mənə şey... Mən niyə... Aa, Diyan, sən mənə nətər öldürdün? Ölmüşəm, baba. Babaşın ikinci şəxsiyyəti ilə qırışırsam dəqiqə. Babaşın ikinci şəxsiyyəti vurdu mənə, ona görə. Ala gözdə ölüsü də, babaşın dirisi də ölüsü, babaşın ölüsünə də dirisinə də nəhlət ha. Babaşı görənə nəhlət görüb öldürməyənə nəhlət, öldürüb basırmayənə nəhlət. Gəl, şey kasatka çıxdı, yaxındadır. Həf-şöf-şöf-şö, dayan. Dayan. Dayan, ay qayıt. Vertolotla gəlmişəm, sən öl, gəl bunun altına, davay, gəl bunun altına yapış. Mən neyim, gözləyim burada? Yo, sən gözlə, hə. Necə də yapışım? Altına dur, tam altına. Sən yapışdır da, tam altındayam. Haa, yapışdı deyəsən. Yox, deyir amma heç nə olmur. Yoxsa oldu, hə, açıq. Ya, bitki billət. Nə oldu? Şahin, haradasan? Gəli yanına. Fırat, sən özün baxmaya partlatmasaydın indi. Gözü görüm. Qucaq-qucağa minə bilirsiniz bunda, yoxsa bir nəfər etdi? Hə, minə bilirdi, ikimiz minə bilərdi, partlatdı. Gəl, burdayım. Gəl. Görsən buradını. Bu nədir? Kargo Bob, tanış olun. Oyunun əyləncəsinin 20%-i. Haradasan sən? Bir de aşağıda. Ay bile, biraz aralıdasan, ne sen, hə? O, making şey verdi, accomplish verdi. Ayo, 50. level olduğuma görə. Not, gəlirsən, gəlmişsən. Gədə, yaxınlaş, mən biraz bu tərəfdə saxlayıram. Hə, mən yaxın. Gözdə yaxşı, gözdə. Hə, buna mindirirsən, hə? Əslində, bıraxıb maşına şey eləyə bilərəm və ya sənlə bir yerdə gedə bilər. Maşını da tuta bilərəm belə. Yaxı tut, maşını da yapıldı. Yox, ikisindən birini tutmalıyam da, tema odur. Gəl bunu tut. Onu bırax, bunu tut. Gəlməyin buna, tezməyin. Amma bıraxdı, yox, heç nə bıraxdı. Tut maşını. Əvvəl şəkisən, o biz də helikopterim indik, davay, saxla gedin. Neyin sən maşında get, maraqlı olsun. Missiyanın ortasında bıraxacam sizi. Maşına minin. Göz o keç, maşın normal vardı, hə, bunas. Sır onun üstünə, hə. Hə, alas. Qəşə. Nice. Missiyanı çoxdan qutarmışdıq əslində. Professional self standard. Ala yellənir, yellənir. Yaxınlaşırıq hədəfə, uşaqlar hazır olun. Ala bir dəqiqə, bu mənim maşınmaq şükür. Ha, bizi sırpacaq bu yerə, gözlə. Paraşı taxmağa hazır ol. Ha, nə paraş? Bu düşsən zırıq olmaz ya. Baş... Ay, taş paraşı. Ay, ben de. Ay, paraşım yoktu. Ay, paraşım yoktu. Yoktu Ay, uşaqla, gö öyrədəsiydim, instruktaj eləyəsiydim ki, bax, maşınla düşürdürəm. Maşın yerə düşür, ölmürsüz da, sıraca şey eləyirsiniz. Yalan deyirsiniz. Babaş, 3-2-1, dava, get.
Yalan deyir, sən maşın ola bilməz partlamasın. Ölmür, partlamayacaq, bax. Cırıq cırıq olacaq, he? Heç nə olmayacaq. Ah, maşın yarısı yoxdur, amma heç olmadı. Amma deyirəm də, birinci dəfə tullanıram səncə belə. Nəysə, mən yolun ortasında saxlayıram vertolyotu. Qayda bilək. Murad, 3-4 tam adamı öldürəmirsən sən indi orada. Əbi, dur. Baba, Şahin. Şahin. Bax. Kim eləyir? Mən eləyəmədim. Eləyəmirsən, dur. Eləyə... Allah, mən eləyəmədim. Aynen. Babak çok babat. Babak çok babat öldün sen. Asan değil abi de sen. Şahin eləyəməsə mən elə. Kim eləyə bilmədi son öldürürük. Mənim de növbəm. Mənim de növbəm var. Eləyə bilmədin Şahin. Eləyə bildin Şahin. Təz yaz. Alınmadı. Öldürün məni, alınmadı. İndi mənim növbəmdir. Allah, bunu eləyən birsiniz siz, bəxtə məzələnsiniz. Tez ol. Tez ol. 3 saniyə vaxtım. Sən gəl bura, gəl bura şahit. Bax. Bax, tez ol. İyi, tez ayaq. Allah, gözlüyün də. Yox, onun da 2 dənə şansı var. Alınmayan da öz-özünə deyəcək, alınmadı da. Mən söhbəti tutmadım. Qırmızıları tutmaq lazımdır, tuzdurmaq. Ooo, nə ağlıymış ha bu, söhbəti tutmadım. Heç də, brad, alınmasa xəbər elə. Bildim temanı. Alınmasa xəbər elə. Deyəsən, hamısını ağ eləmək lazımdır elə. Alınmasa xəbər elə, brad. Yaxşı, öldürün. Aa, bu nədir? Mən əminəm ki, şeydi, Şahində alınmayacaq, burası da hər ehtimala qarşı şey eləyirəm. Hansı düymə ilə partladılar, babaş bilmirsən? Mən də bilmirəm. Öyrəndi. Nəyə neymiş? İki düyməsi ilə neymiş? Bir an sual verin, bunu nətər eləyirsiniz? Prosta qırmızıları tutmaq lazımdır, eləyirəm. Biz yenə də yandırırıq, ağa başlayaq burad, baxdım bax. Ay, belə eləyirdim, nə oldu? Eləyirdim, amıq, eləyirdim. Yarıya qədər gəlmişdim. Sən sağ ol. Mənə? Allah, bu ölənə qədər Mokoko söhbətini oxşadı, çiçi, ölənə qədər çiçi. Allah Allah, mən yanırım, gözüm yanırım. Ama tuturdun, eləyirdim ama, eləyirdim. Mən eləmədim, babaş elədi. Yalana bak, yalancıya bak. Sən eləmədin, sən partlatmadın. Yox, hata sən elədin. Ama hamımız partladın. Gəzdi nə, eləyirəm, başını bağlayırıq. Bu səfər tərsinədir, bu səfər eləyəni qoruyuram bilə. Getdiz. Getdi, indi gedirik axtardığımızı götürməyə. Şəhərin o biri başından. Davay, minin maşına yenə sizi qaldırın vertolyotla. Rasa bu dəfə Şahin, vaxtından əvvəl ölmür, düşmədə. Şeytan deyir, aparım sizi yuxarı hansı... Nə oldu ala? Şeytan deyir, aparım sizi hansısa binanın başına qoyun beləcəsiz. Ə, tez o, dəydi. Ə, dəyməyəcəyik, qorxma. Aparım sizi ən hündür binanın başına qoyum. Paraşütüm var əslində, yəni çox da şey olmaz, burası da missiya gedir. Əslində o binanın başında da paraşütü var. Yəni, çox da şey deyil. Samolyot xarab oldu, ey. Samolyot xarab oldu, ey. Tüstülüyür, qara tüstü. Buna bax. Nə gözəl. Vertolyotun gözü çatmır, ey. O qədər çırpmısan görə. Şo, aşağılar, şo. Çöktük. Vertolyot öldü. Gəlin, gəlin, mən götürüm maşını. Gəldi. Gözdə də mənə binim. Davay, sür aeroporta. Sür aeroporta,
Sür aeroporta çünkü Kasatka'ya yolumuz çok uzundu. İşare koy, işare koy. Koydum. Septem Airlines'ın xidmətlərindən istifadə eləmək üçün gedirik. Babaş. Baba tüz kesilmiş ha. Babaş. Çatdın bizə. Sən çatırsan. Gəl bir dənə samolyotun altında dur. Ehtiyac yoxdur. Uy bilə, harda ağa? Nə hündür? Hündür yəbə bir dənə. Bulutların üstündəyi. Suya girdim. Suya girdin. Bizim hündürüye bak Şahin bir tane. Düş paraşütten. Paraşütü yoktu, paraşütü yoktu. Yoktu. Su da onsuz da her yer. Düş. Free fall eləyək. Allah öləcək, öləcək. Ya free fall eləyəcək. Tutu, uf, nə əfsanə. Ən əfsanə şeylərdən biridir baba bu dəqiqə. Uçuşlardan. Ay bile, ben niye paraşütü açtım? Ay bile, səhv elədim. Ay bile. Sən təki kasatqaya gir Şahin, vəssalam. Nə pisi sıramalar. Oh no. Mən öldüm, niyə? Ata hamımız girmədik, tez gəl. Hə, hala. Hamımız girmədik. Nə oldu indi? Ay, sən nə yaxşı belə ağıllı-ağıllı yolu bədlərimi uyursan. Həmişə buram. Vəkdi. Öyrəşmişəm, vərdişdi. Cart. Hala, 4 dənə maşın var idi, 5-inə dəydin. İstəyir, bu arada öz aramızda, yani samolyot sürməyi öyrənmişəm yavaş yavaş. Bir dənə bu Bespan top mənzərəyə gəlin, baxın, xahiş eləm, gəlin biriniz təpik vurun düşüm də burdan. 4 nəfərikdir, qorxma. İnşallah. Yox da 4 dənə sidiyini görürəm, ona görə. Aha, aha. Allah helikopterləri var, tez gəl. Sən bizdəki bir helikopterə bax, hələ akula. Hə, vırılır ha, tez ol. Səkki ruftasız. Haa, tez gəl. Mən kütlədəyim, mən kütlədəyim. Ən böyük, ən hündürdə. Yox, mən aşağıdayım. Hə. Mən aşağıdayım. Öl, da qaldı. Hə, onda qoy düşüm. Bələ, burada elə ki, saxlamaq olmur burada. Və öldüm. Və təyyarəm də qırıldı. Ay, hal aldı mənə. Bayaqdanca bilet. Üzümü yoruram vertolyotlarına. Amustan keçəcəm. Hal aldı. Nə babat oturdu. Daydı, gəl, düş, düş, düş. Yoxsa ondan gedirsən. Kasatqaya gedik. Gedə bilirsiniz necəsə. Hala bayaqdan da özümü yoruram, nəm akula, kasatqa, nəm bilət, qızıl balıq. Yığıram başıma akvariumu, elə bir missiyalar keçəcəm, moşunu bir dəqiqə. Buradan bura bir dənə vertolyotda mən şey tapamadım, raket. Mən getdim kasatqaya onda. Görmürəm axı heç birini. Aeroportun yanında var, Balaca gölün yanında var. Ay, indi aeroportdadır babaş. Aeroportun yanındakındayım mən. Mənə də üçünü də göstərir amma nəsə. Ha, ən üçüncüsü hardadır? Yuxarı, lap aeroportdan yuxarıda. Ha, ha, ha. Gedirəm onda ora. Necə öldürməyəm mən bunu? Burası da öldür. Görürsən mi axı? Mənə də üçüncünü göstərdiyi yerə gedirəm bu dəqiqə, yoxdur burada heç kim. Ala şeydi, gizlənib haradasa. Yox, xəritədə yoxdur. Ona görə mən gedirəm sizə köməkləməyə məcburdayım. Yəni başından şeydi, bayaqdan pilmiyotla düşürdüm, ölmürdüm.
Bundan ötürü gelmiştim bu boyda yolu. Öldürdün. Özümü öldürdüm. Neyse, ben de buradan duel yapıyorum bu sizin için. Bombara atıram burada yukarı. Tapa bilmir ama adamı. Benim adamım da zındır yıkılır ölür. Neyse olur dur. Tezden tez oraya gidebilsen önce burada yata yakın. Öldürdüm de öldürdüm. Buradakini öldürdüm. Sonunuzu tapılmış. Al komplet redaksiyon ne lazım? Üçüncü itti prostak erteden ve onu tapa bilmedi hiç tür. Üçüncüsü bize çetini yaratmayacak misiye baktı. Yok, elə bir ikisini öldürdük diye misiyalar daha, silahlar daha zayıf olacak adamların. Onların? Ha, yani elə bir üçdən biri, ay. Oy bağışla bağışla. Üçdən ikisini aparmışıq da elə bir iki silahlarını. Aha! Aha! Şov şov, aaa! Sıçtı ne? Gel yaxşı min getdik. El Cayo Perico, Ze Cayo Perico heçdə cındırların zirehləri olmasın deyə gedək indi zireh xanaları partladaq. Şahin partlayıb elər qaç. Bunlar partlayır ki. Ay, partlayırmış. Prosta raket atanla partlayır. Ama ben niye öldürdün? Sen de öldün, pardon. Şiotay həll elədik. Min bir tələtə gedək. Babaşla məzələnək. Yeni nəsə gəldi axı. Burası belə bir məsələ var. Ay sağ ol, əlasan. Vertolyot çökü. Məncə yenə gedəcək. Ha, yox. Bir səhv olmuş. Mənə də götürün, mənə də götürün, mənə də götürün. Ara gedirsiniz. Bu arada hamıya bundan bir dənə hədiyyə veribdir. Bu nədir? Qəşəng şeydir gördüyün kimi. Babaşın pulu, babaşın pulunu götürür. Mən yumruq davası demişdim. Şahin deməmişdi. Yumruq davası da balta ilə gəlmişdi. Nə sən? Gədə baltan var gə gedək. Uf, qulağın dibindən matiyyətə ilə qoydu. Ala can getmir ha ondan. Rahat birləşmədik. Sən birləşin istəyirsən, üçləşin, sən başa çoxalın dovşan kimi xeyri yoxdur. Sən Şahin öldür. Sən Şahin öldürmürəm. Yox. Şahin öldürmürəm. Bu nədir geyimdir? Bu nədir lan? Nədir? Jagger paltarı. A bundan geyim. Rəqs elə, rəqs elə, rəqs elə. Ben de bakmak istiyorum, ben de bakmak istiyorum. Gör matımı özümü ölürüm görəsən. Hı ölürmüşüm böyle de. Allah da keşf edirəm, mende neler var. Mən niye bir ulduz? Ya yaranan kim bir ulduz heç ne eləmədim. İki kurum vuruş kuzağılıp kaytaracak bundan ne oldu? Amık ben hiç nelemedim özünü öldüm. Oyla oyla oyla. İçimiz oynayalım bir adam. Polis meydanı tepkiledim diye bir ulduz verdi. Baba aç bir arkana bak bir tane. Baba aç. Gördüm. Baba baba baba. Oy bre. Ay bile suya düştüm ya. Ay bak. Ay bak. Ben kapitan kimi, geminin kapitanı kimi. Maşında. Hamız polislərə qarşı döyüşəyin, hamız bir olub polislərə qarşı. Hə, məzələnsən, neçənci əsrdə qaldı? Bilirsən onun sonu yoxdur.
Elə bax bu yolla düz yaxında var yolumuzun üstündə. Gəlin arxamca. Gəlin. Aş buradan. Aşım. Rəqəm 1000 də bu, lazımdır sənə təkər maşın. Uf. Babaş nədir? Babaş hardadır? Babaş gedir ən yaxın silah yerinə. Nə? Gözdə. Qızarır, bozarır üstümə. Toyuq. Ölə. Buratvası gəldi üstümüzə. Dayan ha. Gəl, gəl. Hə, növbə ilə gəlin. Mən çatıram sizə. Başqa. Başqa kimsə istəyir, bilet? Dara getdiniz. Babı San Andres'a göndərmədi. San Andres Vice City. O vaxtı polisdən qaçmağın bir yolu maşının kraskasını dəyişmək idi. Yadınızdadır. Ay so. Bizim yanımıza gəl babaş, burada silah mağazini var. Silah alım, mən bazarlığı başqa yerdə edirəm. Paraşüt də ala özünə mütləq. Bu həmişə qalır, hə? Yoxsa bir dəfəli idi? Maraqlı sualdır, bilmirəm əslində. Armor almağa ehtiyac var. Armor bir sənətər, istifadə olunur deyə. Adam uçuram ala bilirsən. Əyir. Sən elə təsadüf idi, mən eləmədim. Aa, bu nədir? Zor da. Babaşın xəbəri yox tərəfindən. Aa. Şahin, bunun qiyməti nə qədəmdir səncə? 500 dollar. 2 milyon pul vermişəm mən buna. Nədir, səncə nədir? Demə. Baba, şardasan, gəl bura. Maraqlı bir şey, baba, gəl buna bura. Amıq maş... Ay bilə! Hə, xarab elədin oyunu, amıq! Necə yəni? Xarab elədin də? Baba, deyək, bunun içindən düşmək olur, ey. Lokantosun içində... Haa, mən bunun içindəydim, sən nətə bunun içində girdin? Baba, düşmək olurum, şey bu, lokantosun içində, maşın. Hə, indi gəl çıx. Gəl indi çıx. Gəl aşağı, gəl. Bacan, gəl. Allah, siz nə inirsiniz? Mən mağazdan çıxıram.